alman dili müəllimi idim bir kurslarda, sonra evdə də alman dili deyirdim. Bakıstan Universitetində mən təhsil alırdım, Beynəlxalq Münasibətlər və Regionşünaslıq Fakültəsində. Orada mən alman dili və ədəbiyyatı mərkəzində çalışmışdım və bütün, yəni demək olar ki, universitetdə olarkən bütün konferanslarda iştirak edirdim ya tərcüməçi kimi. Elə universitetdə oxuyarkən orada bizim böyük zalımız var, Kəmal Abdullah, Kəmal müəllim, o həmişə istedadlı tələbələr üçün dayaq olurdu, həmişə köməkləri göstərirdi. Məsəl üçün deyirdi ki, Eldar, sən get oxu, nəsə dərsləri də oxu, amma get səhnədə oxu ginən. Bizim orada çox böyük zalımız var idi, 600-700 nəfərlik zal var idi və ilk ən böyük səhnə, hansına ki mən çıxmışam, elə o idi. Elə o vaxt daha böyük bir kütləyə alışmağa başladım. Yəni bu mənim necə deyirlər, insanların qarşısında oxumağa daha çox sevgi məhz bu zamanlarda daha çox olub. Yəni sözün əsl mənasında show business deyilən bir şey yoxdur. Əfsuslar olsun. Çünki show business bu başqa, show business sözü başqa maştabları, başqa kütlə, yox, maştab daha söz daha düzdür. Başqa maştabları tələb eləyir. Başqa pullar tələb eləyir, başqa səhnələr tələb eləyir, başqa və ilk öncə başqa artistlər, başqa performanslar tələb eləyir. Hansında ki, hər kəsi feyziya beləsin, hansının ki, hər kəsi düşünməyə vadir eləsin. Amma çox əfsuslar olsun ki, mən burada çox nadir hallarda görürəm ki, kimsə nəsə bacara bilir. Hətta kimsə nəsə deyir ki, ki bunlar bacarmır, bunlar bacarmır, özləri də bacarmır. Yəni, deyən, insan deyən özünə də baxanda düşünməlidir ki, mən bunu bacarıram ya yox. Level səviyyədir. Bağışlayın. Hər bir kəs bir insandır. Yəni, müğənnilər də insan, onlar məcburi deyil ki, onlar səhərdən axşamacan nəsə insanlar üçün etsinlər, nəsə göstərsinlər. Hərdən istəyirlər ki, özlərinə qapansınlar, özləri üçün yaşasınlar, sadəcə pişirib düşürsünlər, bilmirəm. Və əlbəttə ki, nə vaxtsa ola bilər ki, getsin, 10 il çıxmasın və sonra hansı bir partlayışla, hansı bir gözəl mahnı ilə qayıtsın. O qədər belə, yəni xaricdə də belə insanlar var. Mən çox inanıram ki, burada da belə insanlar var, hansılar ki, insanların sevgisi onları illərdən sonra yaşadacaq. Çünki həqiqətən mən bu yerdəyəm. Yəni, bəzi səbəblərə görə musiqi ilə səhnəyə çıxdım, amma bu yerə məni çatdıran məhz mənim tamaşaçımdır və mən onlara ömrümün axırına qədər borclu olacaq. Kimsə deyir sifətin püskünlə, kimsə deyir çox pis geyinirsən, kimsə deyir mahnıların xaricidir. Yəni, deyən həmişə deyəcək də, biz də kimdənsə danışırıq da. Yəni, evdə, evə gelib, qapını bağlayıb kimdənsə danışırıq. Kimdənsə danışmaq lazımdır və mən bu biznesə qatılanda evdə, mən evdə də mənə çox şey deyilib ki, əgər sən bura qatılırsansa, sən hər şeyə hazır olmalısan. Kimsə səndən yaxşı danışacaq, kimsə səndən pis danışacaq. Amma əslində vecmə iş deyil. Mən öz yolumu gedirəm və başqa söz deyərdim, amma deyəsən sizin verilişinizə uyğun deyil. Çuşkarski. Sevirəm bu sözü, Çuşkarski. Mən axı belə toya getmirəm, yəni bir dəfə olub, biz hətta Nigarla bir yerdə olmuşuq, yenə də bu Nigar, bir yerdə biz olmuşuq Nigarla, bir Moskvada, bir toyda. Heç vaxt düşünə bilməzdik, yəni belə bir düşünülməyən, biz menedjerlə idik və s. Səhnə, orada bir toy idi, toy salonu idi, amma səhnə idi, yəni əməlli başlı bir böyük bir səhnə idi, hündür və hamısı artıq içib, şəllənir, kef eləyir, biz oxuyuruq, mahnılarımız ardı-ardıca. Birdən kimsə yaxınlaşır, nəsə belə bir şey istədilər.
Biz də belə mat qaldıq, məhdəl, yəni bu necə olacaq? Çünki biz nə oxuya bilirik, nə də başa sala bilirik. Çünki biz oxuyuruq və elə endirmişik və düşündük ki, kimsə nəsə istəyir bəlkə deməyə, ya soruşmaq. Endirmişik başımızı belə və qulaq asırıq ona, o da belə bir şeydir, biz şokdaydıq. Biz düşündük ki, biz tez oxuya, tez oxuya çıxıb gedək evimizə, eşiyimizə, atelimizə. Tə, tə, tə demək istəyirdim, amınız alınmadı. Mən bir neçə toyda olmuşam, hansında ki, tanınmış müğənnilər, yəni adlarını çəkməyəcəyim, fonoqram oxumuşdular. Mən düşünürəm ki, bu həm özünə hörmətsizlikdir, həm də səni çağırana və bütün qonaqlara qarşı hörmətsizlikdir. İndi yox, ehtiyac duymuram. Mən düşünürəm ki, yəni yenə də bir Eurovision mənim həyatımda ən böyük bir nailiyyətdir və Eurovision mənə bu fürsəti yaradıb ki, mən öz musiqimi və öz fikirlərimi söyləyə bilim, insanlara çatdıra bilim və həqiqətən bu mənim üçün çox doğmaq bir səhnədir. Belə insanlar var, hansıların ki, bir adı da yoxdur, yəni bu kağızda yazılan adı da yoxdur, amma onlar bu başqalarının minnətdarına dəyər. Yəni elə bizdə elələr var ki, sən baxırsan, və eşidirsən ki, misal üçün, və deyirsən, nəsə televizorda nəsə yanır, sən eşidirsən bu adı, sən deyirsən, nə? Yəni, ağzından yeyirsənsə yemək tökülür, əlindən qab yursansə qab düşür. Yəni, bu, yəni, belə bir məsələdir. Ona görə də mən çox düşünürəm, çox belə iddialıyam və çox müsbət fikirləşirəm ki, bu nə vaxtsa dəyişiləcək. Və ümumiyyətlə, mən düşünürəm ki, bundan imtina eləmək lazımdır. Adlı insanlar var, hansılar ki, bu adla layiq görülüblər, daha doğrusu verilib, amma heç ümumiyyətlə, bu adın artist adına da layiq deyirlər.